Payız-qış mövsümü ilə bağlı ölkə ərazisində qrip əleyhinə vaksinasiya aparılır. Peyvənd nəyə görə zəruridir? Kimlər bu tibbi xidmətdən yararlana bilər? Əməkdaşımız Turanə Tağızadə də bugün peyvənd olunanlar sırasındadır. Təəssüratları sujetdə. Yaşlı insanam, istəyirəm ki, qrip tutmayım, xəstələnməyim. Mən 3 dəfə elə vaksinasiyadan keçmişəm, bu 4-cü. Qripə qarşı məndə evdə balaca uşaq var, ona görə müraciət elədim, gəldim, bırdırdım. Bəs bu vaksindən əvvəl yoxlandınızmı sizə? Olar, olmaz dedilər mi? Olar. Yaxşı bir təşəbbüsdür. Bunu vurdurandan sonra qış mövsümünü necə keçirdirsiniz? Yaxşı, normal, yəni heç bir narahatçılığım olmayıb. Payız-qış mövsümündə kəskin respirator virus infeksiyalarının qarşısının alınması məqsədi ilə ölkə ərazisində əks epidemik tədbirlər həyata keçirilir. Bu tədbirlərin ən vaciblərindən biri də qrip əleyhinə vaksinasiyadır. Biz də hazırda poliklinikada çəkiliş aparırıq. Mən də bu fürsəti dəyərləndirərək elə özüm də qrip əleyhinə vaksinasiya olacağam. Səhiyyə Nazirliyi hər il olduğu kimi bu ildə sentyabr ayından başlayaraq Influvac qrip vaksini Azərbaycana gətirilmişdir. Qabaqki illərdə də bu vaksin alınıb və əhali arasında vaksinasiya aparılıb. Praktikamıza əsasən deyə bilərəm ki, vaksin çox yaxşı qəbul olunur, heç bir fəsad olunmur. Bəs kimlərə vaksin vurmaq olmaz? Əsasən deməli vaksinin tərkibində olan komponentlərə qarşı, yəni allergik reaksiyalar yüksək olan vətəndaşlara və xüsusən infeksiyalı xəstələrə vurmaq olmaz. Bir də ki, o kəskin xəstəliyi olan və qızdırmalı xəstələrə qızdırma olan dövrdə vurmaq əks göstərişdir. Qeyd edək ki, qrip əleyhinə peyvənd könüllülük prinsipi əsasında aparılır. Böyüklər və 6 aydan yuxarı uşaqlar üçün nəzərdə tutulub. Vətəndaşlar regionlar üzrə təbibin tabeliyindəki rayon mərkəzi xəstəxanaları, eləcə də Bakıda ambulator poliklinik xidmət göstərən ilkin səhiyyə müəssisələrində ödənişsiz peyvənd oluna bilər. Turanə Tağızadə, Elvin Muradov, ATV Xəbər.